Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Azərbaycan ordusunun Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi, Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinə qarşı keçirdiyi antiterror əməliyyatı nəticəsində terrorçulara məxsus hərbi avtomobil məhv edilib. Yeni xəbərin məlumatına görə, Azərbaycan ordusunun pilotsuz uçuş aparatları Sarıbaba yüksəkliyi yaxınlığında terrorçulara zərbə indirib. Azərqaz İstehsalat Birliği tərəfindən göstərilən xidmətin keyfiyyətinin yoxlanılması məqsədi ilə Fitch Consulting MNC tərəfindən aparılmış sorğunun nəticələri açıqlanıb. Yeni xəbər xəbər verir ki, diaqramlarda asan xidmət və asan kommunal mərkəzlərində birlik tərəfindən abonentlərə göstərilən hər biri üzrə ayrı-ayrılıqda olmaqla 21 adda xidmətin səviyyəsi, abonentlərin xidmətlərdən istifadəsinin göstəricisi, həmçinin abonentlərin narazı qaldığı xidmətlər üzrə göstəricilər qeyd olunub.